Qəbələdə meşə yanğınları davam edir. Bununla bağlı ekoaktivist Cavid Qara məlumat paylaşıb. Start. Ay millət, bura Azərbaycandır, Qəbələdir. Yandı, kül oldu. Ekologiya ve Təbii Sərvətlər Nazirliyi her saat haber paylaşmaq əvəzinə, operativ qərargah yaratmaq əvəzinə paylaşımlar edir. Bütün bu yangınların səbəbi Nazirliyin uzun illər yığılıb qalan yarıtmaz fəaliyyətidir. İntriqalar, qisaslar və günah heç kəsdə deyil. Günah hökumətdədir ki, heç vaxt Ekologiya Nazirliyi prioritet olmuyor. Heç vaxt ora güclü kadr və normal büdcə ayırmayıblar. İndi yangını söndürmək vaxtıdır. Amma yangından sonra Azərbaycanda hökumət səviyyəsində ekoloji siyasətə yenidən baxılmalıdır. Statın sonu.